Salam, hər vaxtınız xeyir olsun YouTube kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərində deməli 10 saylı məktəbə avtobus dayanacağına, dost mərkəzinə yaxın məsafədə yerləşən, deməli belə bir iki mərtəbəli üç otaqlı həyət ev çəkimi sizə təqdim edəcəm. Həyət evimizin darvazasıdır. Oturmağa eləməyə həyəti var. Yəni maşın daxil ola bilməz. Yəni maşın daxil olanın həyəti yoxdur. Amma oturmağa, ağlar, sumovar qoymağa, paltar sərməyə yeri var. 2 mərtəbəli də mərtəbələr arası monolit betondur. 80 kvadratmetrlikdən ibarət 3 otaqlıdır. Deməli, yerdən 5 daş kürsülüdür. Bu evimizin oldu. Və bu hissə oldu evimizin həyəti, darvazasıdır. Yerdən 5 daş sütunlu tikilibdir, 4 bir tərəfdən düz daşdır. 2 mərtəbəlidir, mərtəbələr arası monolit betondur. 80 kvadratmetrdən ibarət 3 otaqlı həyət evidir. Bu evimizin girişidir, holdur. Evdə müəyyən son tamamlanma işləri qalıbdır. Polun ləplanması, pəncərlərin vurulması qalıbdır. Burda mətbəx mebel üçün yer nəzərdə tutulubdur. Mətbəxin pəncərəsi baxır evin ön həyətinə. Deməli, 1-ci mərtəbədə yerləşir mətbəx. Bura sanitar qovuşaqdır. Görürsüz, axüallar qoyulubdur. Burada yerləşir 1-ci mərtəbədə evimizin qonaq otağı. Yəni pəncərənin qabağı açıqdır. Heç bir maliyə kəsmini pəncərənin qabağını bax. Görürsüz, birbaşa yola baxır. Binanın həm arxa tərəfi Nəhayət ünvanı xəttələyib də qarşı tərəfə yola baxır. Deməli, ikinci mərtəbiyə qalxan pilləkəndir, monolit betondur, üstdür mərmərlə düzlənibdir. Bu evimizin ikinci mərtəbəsidir. İkinci mərtəbəsində də 2 nə yataq otağı yerləşir. Bu evimizin yataq otaqlarından biridir. Evin qarşı tərəfinə baxır. Burdan balkona çıxış var. Və gördüyünüz bu isə evimizin balkonudur. Deməli, Gəncə şəhəri idi. Bura da evimizin yataq otaqlarından biridir. Qiymət çox münasib qiymətə satılır, 53.000 manatla bazara çıxarılıb. Real alıcı olarsa qiymətdə endirim olacaq. Burası evimizin ikinci yataq otağıdır. Bu böyük yataq otağıdır. Hansı ki, qonaq otağının ölçüsü qoydadır. Səhərdə kubçadır. Birbaşa səhər xidmətdə və ya kontor standartında alqısaht olmacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu görüş bu qədər.